Salam dostlar. Librafon təqdimatında Niyə bu kitabı oxumalıyam? Buraxılışında biz bu dəfə Teaspressin nəşr etdiyi Müslümanlar nə də səfə yol verdi kitabını danışacağıq Turalla. Tural bir kitabla bağlı iki tənqid, bir tərifim var məzmuna keçmədə. Mhm. Mm Birinci tənqidim fəth sözü ilə bağlıdır. Bəki də tənqidimdə səhvəm, səhvəmsə düzəlt. Osmanlının girdiyi ərazilərə fəth ediblər sözü deməyi uyğun görmürəm. Niyə Bernard Louis anazından Osmanlı fəth etdiyini düşünmürdü, düşünürəm. Fə Fətin başqa bir şey var da. Fət orda ədalətin gətirilməsi nəzərdə tuturdu. Yəni hətta bəzi xristian mənbələrində bu var, Bizans mənbələrində bu var. Osmanlılar hansı yerləri fət edirdilərsə bucur o şeylərdə. E ə öz qala orada birsən də şəhər dövlətləri falan da var idi. Ə Bizansdan ədalət görməyənlər Osmanlıda da ədalət görməyə başladı. Ona görə də fət. Yoxsa Malta'nın soyqırım günü, şey ən belə qurtuluş günü Osmanlıdan çıxmağı ilə bağlıdır. Macaristan soyqırım, belə ən yas günləri, soyqırım deməyək də, ən belə yas saxladıqları gün Osmanlının girişi idi, sevindikləri gün Osmanlının çıxışı idi. Ona görə fəth sözü şeydi. İkincisi, kitabda redaktor dəhşət işləri görüb. Dəhşət. Çox yaxşı. Nə qədər elə Bernard Lewisə düzəliş verib. Hı -hı. Dövlət adında və s. redaktorun adı qeyd olunmayıb. Mən çünki redaktorun adını özüm ona görə axtarırdım ki, izliyim məmin adamım. <laughs> yəni, çox qəşəng. İkincisi, Zəkiriyyə Türksoy kitabını tərcümə edən Bu günə qədər Azərbaycan dilində oxuduğum ən yaxşı tərcümə kitabını tərcümə eləyib. Dilə çox şükürət. Dili... Mən 2 günə bitirdim çox yaxşı. 2 günə bitirdim. Mən 2-ci dövründəyəm. Hı -hı. Çünki oxu dil dəhşət. Yəni ingilis dilindən necə belə tərcümə eləməyə olarlar. Elə bil ki, Bernard Azərbaycan dilində yazıb bunu və Azərbaycan dilini çox qəşəng istifadə eləyə bilər. Ha, Yerqəmşan Bernard Louisin. İslamda Yahudilər Kitab mm -hmm. da var. Azərbaycan nə yoxdur o kitab. O da sırf İslam coğrafiyasında yaşayan Yahudilər və müsəlmanların Yahudilərə olan münasibəti haqqındadır və daha çox o Osmanlı dövründə orada da əhatə eləyir. Çünki Yahudilərin ən yaxşı yaşadığı dövr məhz Osmanlılının dövrüdür. Məsələn, deyirsə Macaristan və Malta haqqında, amma İspaniyada onları soyqırım edib yandırmaq istəyəndə Sultan Süleymanın vaxtında gəmlərə coğrafmalar bura gətiriblər və yahudilərin ən yaxşı yaxşadığı yer məsəl Osmanlılının coğrafiyası olub. Hı -hı. Çünki digər ölkələrdə bu Polşa olsun, Macaristan olsun, Avropa ölkələrində Rusiya olsun, yahudilərə qarşı çox pis bir münasibət vardı. Hətta Rusiyada, Rusiya imperiyasında yahudilərin seçmək və seçilmək hüququ yox idi. Hı -hı. Hətta ə, konstitusiya layihəsi təklif olundanda orada mübahisə gedirdi ki, biz niyə görə yəhudilərə seçmək hüququ verməliyik? Onlar dumada ə, təmsil, olunma. təmsil olunmalıdılar ki. Amma ə, Osmanlıda bu şey yox idi. Yəni Osmanlının fət məsələsində oyudu ki, məsələn, Osmanlının ən böyük üstünlüyü nə idi? Onlar gəldikləri yerdə idarəçini saxlıyırdılar. Əgər zalımdısa okey götürdülər, amma ümümlükdə idarəçini saxlıyırdılar və deyirdilər ki, sən bizə xərc verəcəksən. Bu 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 ədalətli olacaq. Ha, islama keçəcəksə bu olacaq, olmayacaq, can vergisə ödəyəcəksiniz keçmədiyinizə görə də. Hı -hı. Əhl-i kitabla o qədər də belə bir işləri yox idi. Yəni Osmanlının belə qızıl dövründən söhbət gedirsə. Hı -hı. Amma bu kitabın dəyərli edən ondan ibarətdir ki, sən bir müsəlman kimi və ya bir şərqli kimi ə, harada səhv etdiyini və harada ə, nələri buraxdığını Çox gözəl başa düşürsən. Başa düşürsən ki, ayda, doğurdan da, da. Məsələn, Osmanlı bunlara eləməsəydi, indi tam başqa bir yerdə olan bə, bir dövlət bə, olacaqdı da. Bə, yəni 20-ci əsrdə sənaye dövləti olmağa başlayırsan. Halbuki sən onu 17-ci əsrdə artıq o ə, Britaniyada hərəkət başlayanda, artıqsa 17-ci əsrdə sənaye dövləti ola bilərdin. Yəni neft sənin torpaqlarında var, amma sən neftə o qədər də ciddi kimi baxmırsan. Məsəl üçün, ə, niyə görə dünya kəşfləri başladı. Niyə görə hamı soruşur ki, kəşfdə Qərbdən kəşflər başladı? Osmanlı deyirdi ki, qardaş mənim gəldin Çinə getmək istəyirsən. Sən zətfə mənim ərazimdən keçəcəksən. Sənin başqa yerin yoxdur. İspaniya və Portuqal dedi ki, qardaş, bunlar bizə ora gedirib, çox böyük xəraca alırlar. Ola bilər ki, yolda bizi tutub öldürürlər də. Biz bir tanə baxaq görə başqa yerdən gedə bilərik və başqaları başladılar alternativ yollar axtarmağa. Məsəl üçün şimalda ruslar şimal okeanından istifadə edərək Yaponiya və Çinə getməyə qərar verdilər. Kim ordaqı qəbul etmir ba, hələ. Yəni o dövrdə müşahidəçilər deyiblər ki, yenə də alternativ yollı və dənizin çox da əhəmiyyəti yoxdur. Hələ də onu qəbul etmək var. Amerika kəşf olunub. Osmanlı sultanına məlumat gəlir ki, Amerika kəşf olunub. Belə bir qitolsan demə o tərəfdə bir şey var. Tərzini pozmadan deyim ki, onsuz da burdan keçəcəklər. Yəni nə? Yenə axı iş burasındakı coğrafiyanın istiqamətləri, logistikanın istiqamətləri deyək, onu görə bilmirsən. Məsələn, belə o səfərlərdən biri idi. Məsələn, deyir ki, Rusiya yalnız 15-ci əsrin sonlarında rusların öz sözləri ilə desək, Manqol Tatar oyunduruğundan xilas olacaqdır. E bu kitabı oxuduqca belə bir şey e, bu TikTok-da <laughs> iki nəfər mübarizə aparır, bir bir-birinə ulduz verirlər, biri belə çoxalır, biri belə Oy, çoxalır. Dünyanın mənasını yaşamazlar. <laughs> Biz Şəlmanlar adamlara qan udturmuşuq, indi gəliblər bizə qan uddurublar. Məsələn, keçmişdə Rusiya müsəlmanlardan azad olduqda sevinib və sonra gəlib hücuma keçib çünki ə, deyir ki, ruslar idi birinci dəfə müsəlmanlara qarşı həm də atakaya keçib torpaq Hı -hı. alan. Çünki o vaxta qədər elə ancaq yox, sərhədləri bir-bir ancaq qoruyurdulardı bir özləri. Məsələn Fələstin xristianların yaşadığı torpaq imiş. Biz gedibsəm oranı müsəlmanlaşdırmışıq. Hı -hı. Sonra getmişik, girmişik Avropaya, Avropalıları tutub Afrikada orada burda qul kimi satmışıq adamlar məcbur olub xaçlı yürüyüşü. İtaçlı rəqs yolu ilə bağlı deyim ki, o heç də xristianların özü tərəfindən də ədalətli yürüş sayılmır. Özləri öz şəhərlərini Konstantinopolu tutandan sonra yağmalayırlar və ya ə, yolda avuzəqələri bitir. O qədər belə eşqla gedirdilər ki, avuzəqələri bitir və öz xristian şəhərlərini tuturlar, yağmalayırlar. Müsəlman şəhərlərini tutub yağmalayırlar. Səlahəddin gər hər şey öz yerinə qoyur. Və Səhatəddin Əyyubi ə, İslam tarixində və dünya tarixində ən ədalətli hökmdarlardan biri olub, bəlkə də birincisi olub. Ya, bu arada, hmm. yəni adamın ə, hətta belə bir rəvayət var ki, İngilislər Yeruşaləma gələndə Səlahəddinin məzarına gəliblər belə şeylər ki dur biz şəhərvi o, o onların tarixinə böyük bir iz qoyub amma burada bir məsələ var deyir ki, övliyət çələbi məsələn Osmanlılar da səyahətə gedərdilər və s. Daha da dəqiq desəm müsəlmanlardan ən çox səyahət edənlər Osmanlılar idilər. Bə deyir, ə, məşhur yazıcı və ya səyyah Övliyət Çələbidən başlayıq. 1665-ci ildə Osmanlı diplomatik missiyasının tərkibində yer alan Övliyət Çələbi qeydlərində Avstriya paytaxtından onun görməli yerlərindən eləcə də başına gələn maraqlı əhvalatlardan söz açır. O qeydlərinin bir yerində həyatı boyunca gördüyü ən qeyri-adi olayı yana da şahid olduğu bir vaqeəni belə təsvir edir. Bu ölkədə mən çox qəribə hadisənin şahidi oldum. Burada hamı, hətta imperator qadınlara ifrat dərəcədə hörmət izzət göstərir. Məsələn, əgər imperator at sürür və bu zaman yoldan qadın keçirsə, o dərhal atın yüənlini çəkib atı saxlayır və qadın keçəndən sonra yoluna davam edir əgər imperator piyada hərəkət edir və qarşısına qadın çıxırsa, o dərhal ayaq, ayaq saxlayır və hörmət əlaməti olaraq şləpasını çıxarıb qadını salamlayır. Qadın keçdikdən sonra imperator yoluna davam edir. Bu həqiqətən də heyranətamiz mənzərədir. Bu ölkədə və ümumiyyətlə bütün kafir məmləkətlərində qadınlar əsas söz sahibləridir. Qadınlar müqəddəs Məryəm eşqinə sevilir və sayılırlar. Deyəndə ki, qadına hörmət Avropa dəyər Avropanın bir dəyərindən biridir. Əsəbləşirlər ki, yox qadına sevgi. Əbi Qatəs Məryəmə şəri. görə belədir. Bə bə. Amma əslində İslamda da bu, a, yəni Hz. Xadicə, Hz. Ayşəyə görəsən qadına hörmət edə bilərlər də. Sualdımı? Bu mövzuyu da birləşdirə bilərəm. Hə. Elə birbaşa səndən soruşdum da. Dirs istə, amma İslamın meydana gəlməsindən sonra aşağı-yuxarı min illərində demək olar bu dini kütləvi şəkildə və könüllü olaraq qəbul etmə halları müşahidə olunmadı. Sonra xilafət ya şey ya Hı -hı. imperiya olaraq yayıldı, sonra təzədən zəiflədi. Bütün bu proses Hz. Məhəmmədin ə, vəfatından sonra İslamın mənəvi olaraq gücünü zəiflədirməsindən idi. Yox. Sadəcə olaraq zaten, yəni indi də məsələn İslam kütləvi inanc şeyi azalıb da, məsələn bir ara Ə, yenə də çox fəal idi. müsəlmanlıq məsələsi Hı -hı. məşhurlar müsəlman olurdu. İndi amma yenə bu saylara baxanda yenə bir geriləmə var. Hı -hı. Bu ə, çoxlu təriqətləri məsələn İslamın mən bu, bu kitabda öyrəndim İslamın ən böyük ziyanın yayılmasının ən böyük qarşısına alan şeylərdən bir elə Səfəvilərlə Osmanlının davası olub. Bu Şiə-Sünni davası olub. Bəli, yani. təriqət çətət. İndi belə bu onun qarşısını alır və 14-cü, 15-ci əsrdə, 16-cı əsrdə nə baş veribsə, indi də həmin davalar var, sadəcə platforma dəyişib. Ə burada bir dənə məqam var, deyir ki, bir neçə Osmanlı, şərq müsəlman qeydləri ki, bəs avropalıların qadınları çox sərbəstlər, kişiləri belə desək, binamustdılar ə qadınlar isə ə, yüngül əxlaq həyat tərzi keçirdilər və indi də biz hesab edirik ki, onlarda belədir. Bəli. Yazır. Avropadakı ziyafət məclislərində çoxlu qadına rast gəlmək mümkündür. Onlar ləzzətli yeməklərin düzüldüyü masalarda əyləşir və ləzzətli təamlardan nuş edirlər. Kişilər isə onlardan arxada oturur və ağızlarının suyu axa-axa qadınların ağzına baxırlar. Əgər qadınların kişilərə yazığı gələrsə, onlara yemək saxlayırlar. Yox, əgər qadınlar hər şeyi basıb yesələr, kişilər məclisi ac qarınla tərk edir. Mən Vahid əfəndinin bu əhvalı kimdən eşitdiyini bilmirəm, lakin bircə onu deyə bilərəm ki, onun nəql etdiyi bu qəziyyə ən azı bəzi avropalı səyyahların təsvir etdiyi müsəlman hərəm xanalarında baş verən qeyri-adi hadisələr kimi ağlabatan deyil. Qadına münasibət və onun hər kəcəmiyyətdə oynadığı Ol, İslam və Xristianlıq arasında ən başlıca fərq olsa da, bu faktor uzun müddət silah, fabrik, parlament və digər amillərin kölgəsində qalmışdı. Yəni biz münasibətləri məişət səviyyəsinə endirmişik. Onlar isə tamamilə fərqli bir münasibət göstərir. Məsələt çəkəcəm sənə. 1905-ci ildə Rusiya imperiyasında tətilər və ilk inqilabı şeylər hərəkətlər başlayanda ə, Rusiyanın müəyyən ə, ə, əyalətlərində respublikalar yaranmağa başladı. Məsələn Krasnoyarsk Respublikası və ya Moskva əyalətində hansısa bir respublika. Və bu respublikalardan biri də Gürcüstanda yarandı. 2 ay maksimum bu respublikaların 2 həftə, 2 ay ömrü olurdu. Həmin vaxtı 1905-ci ildə Bakıda Erməni-müsəlman davası dediyimiz Azərbaycanlılarla Ermənlər arasında qırğınlar başlamışdır. Gürcüstanda nə vaxt yarandı dedin? 1905-ci ildə ilk qığılcımı orada olub. Onda bəs e, ilk cümhuriyyət yəni 18-ci ildə artıq artı dövlət kimi oturmuşdular. Orda elan olunublar, sonra ordu hücum elib və hmm. məğlub olublar da. Amma bu cəhətləri olub. 1905-ci ildə isə biz Bakıda Ermənlərlə bir-birimizi qırırdıq heç bir nəticəsi olmayan yerə gəlmişkən, eee, general qubernator, yəni Bakı general qubernatoru və ə, ordu qüvələri sakitcə deyənmişdirlər ki, qırğın olsun. Qırğından 5 gün sonra müdaxilə elədilər. Demək istədiyim odur ki, deməli ə, ölkə dəyişir, ölkədə inqilabı əhval-ruhiyyələr var, hətta respublikalar elan olunur. Biz nə edirik? Sən müsəlmansan, sən erməni isən, bir-birini qırırırsan qırır. öldürürsən. Bir-birinizi qırırırsınız. A, orada Ermənlərin öz şeyi vardı ki, Bakıda üstünlüyə hələ almaq istədilər. Çünki Bakıda Azərbaycanlıların sayı daha az olsa, də Ermənlər çox olsaydı, o şəhərin daha çox erməni şəhəri olması kimi bir şey olacaqdı. Bu 18-ci ilin mart qırğınlarında da eyni şey oldu. Azaldaq sayını zaten çox değildi ki, o vaxtda biz. Bizim demoqrafik artımımız şeydən sonra olub. 1945-ci ilin ikinci müharibəsi bitəndən sonra olub. O vaxta qədər bizim sayımız 3-4 milyon idi. Çox değildi. Və onlar qırmaq istəydilər. Bu təbii ki, məlumdur amma Gürcistan da respublika olmasa o deyildi ki onlar məişət məsələlərinə məşğul olmaq istəmirdilər. Biz erməni-müsəlman davası burada bir siyasi məsələ olsa, həm də məişət idi. Də öz aramızda olan bir məsələ idi. Biz, yəni təsəvvür edirəm ki, o həmin vaxt siyasetçilər qarışmıya bilərdi. Ay soldu. Əslində qarışmıya bilərdi və başqa bir işlə məşğul ola bilərdilər. Hə. Nəzərə alsaq ki, Tiflis sənayi şəhəri deyildi. O parka sənaye şəhəri idi, neft çıxırdı, hmm, sənaye şəhər hmm. və inqilablar daha çox sənaye şəhərlərində olur. Bəli. Və bu olmadı. Biz sadəcə məhşət səviyyəsində bir-birimizi qırmaqla məşğul olduq. Bu tarix də onu göstərdi ki, bizim bir-birimizi qırmağımız bizi geri saldı. Həm onlar geri saldı, onlar bizimlə bir qanlı bıçaq oldular. Biz də geri saldıq, çünki biz dünyanın necə dəyişdiyini və necə ehm elçatan ola biləcəyini daha başqa bir formada olacağını görmedik. Yəni bu bizim səhflərimizdən biridir. Yəni bu tarixə analogiya nə aparır? Ona görə ki, məsələn, gürcülər 1980-ci illərdə məsələn Gürcüstanda onlar mitinqə qaldılar. SSR-nin konstitusiyası dəyişəndə orada göstərilmişdi ki, dövlət dili rus dilidir. Gürcülər o qaldılar şeyə ki, biz gürcü dili istəyirik konstitusiyada olsun. Aprel ayında səhv etmirəmsə, ə o aləm dəyidir birmən ordu yeritdilər. Məsələn, iki nəfər yoxsa 3 nəfər öldü? 80-ci ilin əvvəllərində söhbət gedir. Sovetin dağılmasından söhbət getmir ha. Sonra e, Gürcüstan konstitusiyasında, Gürcüstan əsərinin konstitusiyasında ki, dövlət dili gürcü dilidir və o gündən bu yana o e, Gürcüstanda dövlət dili bayramı kimi qeyd olunur. Hı. Yəni fərq e, açıq-aydın görünür, düşüncədə görünür. Tərəfli bir baxış kimi e, sual verəcəm də indi ə e, biz münasibətlərdə də ilk buraxılışımızda da bəlli bir tərəf saxlayaraq danışırıq da. Deyir ki, məsələn, çindən kağız istehsalı və istifadəsini Hindistandan riyazi rəqəmləri öyrənən müsəlmanlar bu inqilabı kəşflərin bütün dünyaya yayılmasında əvəzsiz rol oynadılar. Okay. Bəs niyə müsəlmanlar deyir ki, riyaziyyat bizimdir? Ya da niyə məsəl üçün mən Googleladım. E, yunan rəqəmi deyirik, amma indiki riyazi sistemə ərəb rəqəmləri deyilir. Alqoritmi söylədilər. Ərəb rəqəmi deyir, ərəb, ərəb ne, bu Hindistanındaxı. Yox, ə, onlar ə, oradan götürülürlər. Birincisi Hindistan olsa idi, biz e, Hindistan daha çox o ə inkişaf elərdı. İnkişaf elətməyib də, başa düşdünüz. Yəni qordo hmm. məsələn nə dair ibarətdir? Şey gəlir, ə, ərəb gəlir, hesablama sistemini görür, rahat bir hesablama sistemini götürür və ə, müsəlmanlığın, İslamın ilk dövrlərində, o, biz bundan öncə də danışmışdıq ki, elm çox sürətlə inkişaf edirdi. Ə, ərəblər Yunan əsərlərinin demək olar ki 99.9%-ni ərəb dilinə var. çevirmişdilər və artıq ə, onlar Yunan dilində yoxdular. Avrop, yəni mənbə ərəb ərəb dilidir. Avropa onsu da qədim Roma fəlsəfəsinə qədim Yunan fəlsəfəsini ərəbdən öyrənmiş. Şərmanlardan öyrənmiş. Onlar tərcümə ediblər. Kitabların Bəli. orijinalı yoxdur. Sən Bəli. ərəbcədən götürürsən Platonu öyrənirsən. Və bütün bu kəşflər alqoritm sözündən tut, riyaziyyatda cəbir sözündən götür. Göydə olan bütün o ulduzların 90 faizi ərəb adları ilədir. Bunlar kəşflərini elədilər. Hmm. Sadəcə müəyyən bir yerdə, yəni onlar elə o vaxtı o elmçində olsa belə arxasıca get hədisindən yola çıxaraqdan nə yaxşı şeylər var idisə onları götürürdülər. Özləri üçün istifadə edirdilər, inkişaf edirdilər, başqa xalqların, məsələn də İslamı qəbul etmiş bir Xristiyan ərəb, hansı ki xristianlara daha yaxındı, indi də yaşayırlar, yəni gəlmişdən Livanda falandır. Onların elmindən istifadə etməyə başladılar. Bunları bir əlaqələndirdilər. Amma müəyyən bir dövr keçəndən sonra bu var dövlət və siyasi hakimiyyətin ə, əldə möhkəmləntirməsi üçün elm Belə deyətə, ikinci plana düşməyə başladı. Məsələn, Xristianlıqda burada Dünyəvi və 5-ci fəsildə kitabda hə. dünyəvilik və vətəndaş cəmiyyəti fəslində deyir ki, din və siyasətin, kilsə və dövlətin ayrılığının mümkün sayan yaxud vacib hesab edən sekulyarizmin yaranması Xristianlıqla bağlıdır. Hətta bunu İncilin Matdəyə görə bunu İncil ilə şərh şey eləyir ki, İncilin Matdəyə görə bölməsinin 22 21-ci sələndə İsa Məhsinin sözlərini gətirirlər misal olaraq. Elə isə qeylsərə məxsus olanı qeylsərə, tanrıya məxsus olanı tanrıya verin. Qeylsər padşah və kral deyir. Və bu deməkdir ki, onlar belə ata sözü də var. He? Hə, o deyir ki, bu in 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 İncildən Hı -hı. ona görə gətirlər ki, din ruhaniyyə ilə bağlı olan məsələdir. Siyasətdə qarışan padşah dinə qarışmır. Və bu göstərilən məsələn ondan ibarət ki, protestantlığın yaranması ilə Qərbdə çox böyük sürətlə, yəni din dövlətdən hı -hı, ayrılması ilə, hı -hı. dinin siyasi qüvvə olmasından çıxması ilə iqtisadiyyat və e, xalqların rifahının hı -hı. yaxşılaşması sürətlə getməyə başladı. Amma bu həm də digər xalqların həm də müstəmləkiyə alınması ilə getdi. Məsələn, Afrikanın müstəmləkəsi, Amerikanın müstəmləkəsi Qərbiya dövlətlərinin müstəmləkəsi, yəni ə, Osmanlı sarayında okey şeylər var idi. Ə, qullar var idi. Amma heç kim Kongoda ə, ə, yerliləri zopaq kimi insan zoparkı yaradıb onu tamaşa kimi Osmanlılar arasında istifadə etmədi. Bunu Belçika krallığı istifadə edirdi. Hmm. Və ya X təf olaraq xalqları e, deməli bu e, Tutsilər və Hutu'lar arasında olan böyük savaşın səbəbi Belçikalılardan gəlir. Nəyə görə? Onlar e, Afrikada bu e, Tutsi və Hutu'ları onlar ayırıblar. Tutsilər və Hutu'lar öncədən bilmirdilər ki, onlar kim Tutsi idi, kim Hutu idi. Bunları ayırdılar. Dansor artıq dövlət təbliğatı və s. onların arasında bilbi qırğın çıxdı ki, yəni biri tutsitsə, qopu qonşusu, sinif yoldaşı xu tutsa, onlar bir-birlərini amansızcasına qırırlar. Yəni Ruanda ə, savaşı haqqında filmdə var sənə də, filmlərdə var. Uşaklar və burada kümələyə yaxın kəsirdilər. Bəli, müstəmləkətçilik siyasəti var. O fət məsələsinə hə? qayıdıram. Osmanlıda o cür müstəmləkətçilik yox idi. Çünki Hı. qazi olaraq qərarı verən qazi olduğuna görə sən istəmindən vaxtı səndən yuxarıda olan sultanı və ya hamsi bir əyanı məhkəməyə verib uda bilərdin çünki məhkəmə institutunun müstəqil olması məhz Osmanlıda güclü idi daha sonra bu Avropada daha da güclənməyə başladı çünki Osmanlı zəiflədikcə təbii ki məhkəmə institutu zəifləyir. Məsələn, bir şey deyə bilərəm ki, ə, Yahudilərdən biri öz otlaq ərazisini Sultan Süleyman tutduğuna görə məhkəməyə verir. Udmuşdu ki, bura mənim babamın ərazisidir. Sən burada otlaq ərazisi, ovçuluq ərazisi o ov varası edə bilməzsən. Hmm. Məhkəmə Azad məhkəmə çox önəmli bir məsələdir. Yəni müsəlmanlar geri salanlardan biri də bu məhkəmə. Hə, məhkəmə sisteminin zəifləməsi idi. Deyil, müsəlmanlar elm və mədəniyyət sahəsindəki qüvvələr nisbətinin Qərb'in xeyrinə dəyişməsinin uzun müddət fərqinə varmadı. Hı. Bir vaxtlar İslam şərqində geniş büskət almış böyük tərcümə hərəkəti artıq sona çatmış. Bu arada tərcümə necə müqəddəs bir işdi bir millət üçün, bir xalq üçün kitabları tərcümə etmək. Necə e, həqiqətən də tarixə boyolananda necə böyük bir işdi kitab tərcümə etmək. O İslamın o inkişaf etmə səbəbində oydu ta. Onlar Bən. hər şeyi tərcümə edirdilər. Bilmək istəyirdilər. Çünki onun bilməsən Sən gedib onun nəcisə tuta bilərsən, ona üzvə tabedəsənsən. Sən gedib onun dilini biləsən, fəlsəfəsini biləsən ki, sonra deyəsən ki, bax mən də sənə bunu təklif edirəm. Bəli. Bunun sayəsində müsəlman oxucu qədim Yunan, qədim Fars və qədim Suriyani dillərində yazılmış mənbələrlə tanış olmuşdu. Amma müsəlmanlar Avropadakı fəlsəfi cərayanlardan, elm ədəbiyyatdan demək olar ki, tam xəbərsiz idilər. 18-ci əsərə qədər müsəlman şərqində tibbə aid cəmi 1 kitab tərcümə edilmişdi bunu da Osmanlı eliyib. Hmm. İki məsələ. 1. Bizə heç nə olmaz. Bizimki ən yaxşıdır. Ya da bizimki qoyayın yaxşı olsun. Onsa dində artıq da mömin də o, hmm. o inandığı şeylə ən yaxşı olmasını hmm. təbii ki deyəcək. Amma onvar pisdilər Onlar pisdirlər, bizimki ən yaxşıdır, başqa-başqa şeydir. Hər gəlmişkən qarşı tərəfdəki də bizə deyirdi ki, bizimki ən yaxşıdır, siz də pisisiniz. Amma indi də elə bir şey var. Məsələn, izah eləyə bilərəm fəlsəfi olaraq nə demək istəsəm, yəni sən pissənlə mən yaxşıyam, başqa bir şeydir. Qütblərə ayrılmada çox bir səf bir yanaşma da əslində. Yəni Qurandan başqa kitab oxumağa ehtiyac yoxdur. Yanıx şortda yazan nədir? TikTokda yazılanlar. Yə, bu, bu çox yanlışdır. Yanlış əgər nədir? biz Kardova xilafətinin inkişaf yoluna baxsaq, Kardova xilafəti İspaniyanı ərəblər tutandan sonra ə yə Ərəb xilafətinə aid idi, amma artıq onlar arasında o qədər uzun məsafə vardı. Yəni burdan ora məlumat gedənə qədər artıq xəlifə də dəyişirdi, hakimiyyət də dəyişirdi. Kardovi xilafəti belə idi. Bildin o Sevilla da olan bütün tikintilər, ə, onlar heyətlər, orada yerli əhali ilə Ərəblər özlərin ən yaxşı yerlər şeylərini formalaşdırdılar. Kralın ə, xəlifənin adı yadımdan çıxıb Kardova xəlifəsinin xatırlamıram indi. O elmə dəstək verirdi, incə sənətə dəstək verirdi, çox güclü. Məsələn, Sevilyanın arxitekturası elə ərəblərdən qalandır. Hətta o regionun Andalus vilayətində Maver deyirlər də İspanlər ona. Hə, Andalusdə olan, yaşayanların bir çoxunu elə ərəb kökənlidilər. Musiqidə bu özünü göstərir və s. və s amma onlar e, artıq Preneyə tutandan sonra daha yuxarı Frans ərazisinə gəldilər, orada məğlub olurlar. Məğlub olanda başa düşülür ki, bundan öyənmək olmaz da, orada dayanırlar. E, sonra Şimali Afrika tutulur. Tutaq ki, Azərbaycan və e, Konstantinopol oğədə gəllər indi ki, İstanbula və onun divarları ətrafında məğlub olurlar, dayanırlar. O artıq Sultan Mehmed Fatihə qismət olan bir şeydir. E, Mən əgər ki, burda e, İnşaf etməyin səbəbi ondan ibarətdir ki, bir yerdə limitlənirsən də. Sən deyirsən ki, hər şey mənə Allah verir. Və salam da. Mən istənilən döyüşə şeysizə girə bilərəm. Silahsız da girə bilərəm. Allah istəsə mən udacağam. Ki burda var da, o dənizdə mən məğlub olandan sonra. Burada Allah, bir şey var. Şaflərə mərhub etmək istədi. Hə, dualar edirlər. Hə, hə, hə. Amma sənayini inkişaf etdirmək lazımdır. Məsələn, Osmanlın üstündə nə oldu? Top, məsələn, Osmanlı nədir? Osmanlı Bizansla döyüşlərdə gördü ki, onun döyüş taktikası və döyüş texnikası başqa regionlarda keçərlidirsə, Manqollarla savaşda keçərlidirsə, Bizans ordularına keçərlidir. Bizans ordusunun üsulunu öz ordusuna tətbiq etməyə başladı. Elhəzət Məhəmməd gördü ki başqa strategiyayla gələr, Həndey qazdı da. Və <laughs> onda deyirdi ki, "Allah bizi qoruyacaq, Həndey qazmayın." <laughs> Hətta məğlub da oldular. Uru döyüşündə məğlub oldular <laughs> axı. Uru döyüşü məğlub olmasın da hə şey odur ki, sən məğlub da ola bilərsən, sən əmirdən kənara, orada o xatanlar özə necə oldu? Deməli bunlar döyüşün udurdular. Bu son şeyə qədər o xatanlara demişdi ki, "Mövqenizi tərk eləməyin." Bu zaman kəfirlər geri çəkildiyi zaman o xatanlar qənimət dalıcı başladılar qaçmağa. Qaşlıq zamanı mühasirə düşdülər və orada Peyğəmbər sallallahu əleyhi və səlləm o şey yaralanmışdı. Bu tarixi faktdır. Niyə hə. görə? Çünki mövqeyini tərk elədi, qəlimət dalaca getdi və məğlub. Bu bir dərsdir də, bu bir tarixi dərsdir. Yəni ə, ə, bizim geri qalmağımızın səbəbi bizim şeylərin arxasıyaca qənimətlərin də arxasıyaca getməyimiz idi. Məsələn, Yeniçərlər Osmanlıda çox böyük inqilablar, qiyamlar qaldırdı. Niyə niyə müharibə eləmirik? Mənə qənimət lazımdır. Çünki qazandığı üçün. Sonra Yeniçəri institutu ləğv oldu, qəşəng şeydi. Nə? Qənimət yaxşı. Deyir ki, digər dinlərdən fərqli olaraq ənənəvi İslamda din xadimi və ya ruhani anlayışı yoxdur. İslamın prinsiplərinə zidd olan bu məfhumlar dinə sonradan gətirilib. İslamə görə Allahla mömin arasında heç bir vasitəçi ola bilməz. Bu din heç bir dini titul və ya vəsifə tanımır. Şəriətdə din xadimi və ya ruhani adlandırılan insanlar müəllim və mürşid, doğru yol göstərən kimi qəbul olunur. Hansısa dini statusa malik olan şəxs olaraq yox. Bu dinə görə müqəddəslik yalnız Allahə məxsusdur. Əgər kimsə ittihaz edirsə ki, dar çərçivədə olsa, müsəlman aləmində dini peşə və ya vəsfi anlayışı var, bu heç də İslamın dünyəvilik qəbul etməsinə dəlalet etmir. İlahi qanunlardan başqa hər hansı bir nizam-intizam qaydasını qəbul etmək İslamə yaddır. Məs buna görə də Xristianlıqda mövcud olan ikili vətəndaşlıq, həm kilisənin, həm də dövlətin qanunlarına tabe olmaq ənənəsi İslamda yoxdur. Wow. Məsələ oduda vaxtında ayırabilsəydilər. Və nə oldu? Başladı ruhaniyyət institutu. Yəni e, Xristianlıqda olduğu kimi, onlar Xristianlıqdan götürdülər ruhaniyyət institutunu. Baş yepiskop, şey baş mollah, baş şeyx filan kəs filan kəs. Yekunda nə oldu? O ayrılma yanda siyasi güvvə sənin əlindədir də. Sən nə fitva verdinsə odur. Hı. Və bu sənin maraqlarına xidmət etməyə başladı. Bax müsəlmanlar burada səfirdir. Kitabın məhiyyəti ondan ibarətdir ki, sən bunu ayırmalı idin. O zaman sən texnologiya niyə Qərbdən çıxır? O, ayrılıb. Ayrılıb. Hər şeyin öz adı var. Yəni din həyat tərzidir. Amma biz o cəhtdən nisbətən nisbətən yox, kifayət qədər şanslı bir ölkədə yaşayırıq. Deməli, deyir müsəlmanların özünə məxsus ona cavab olaraq deyəcəm. Müslümanların özünə məxsus dünyəvilik sisteminin olmamasının və Qərb dünyəviliyinin qəbul etmək istəməməsinin səbəbini İslamın və Xaçbərəsliyin tarixində axtarmaq lazımdır. Uh -huh. Tanrının və Qaysərin ayrı-ayrı funksiya maliki iki fərqli varlıq olması və onlara ayrı-ayrılıqda itaat olunması lap əvvəldən Xristianlıqda təlqin edilmişdi. Onlardan fərqli olaraq müslümanların təlimində belə bir şey yox idi. Xəlifə Allahın yerdəki kölgəsidir. Xristian tarixici məzsəb ayrı seçkiliyi və bundan doğan tərəqiyyətlər arası toqquşmalar olduqca səciyəvidir. Bir-birini görməyə göz olmayan təəlimlər rəqiblərini aradan götürmək üçün zorakalığa əl atmaqdan çəkinmirdilər. İmkan düşən kimi amansız təqiblərə start verilir, bunu fürsət olmayanda isə müharibə elan edilirdi. Əslində hər şey demək olar ki, Konstantinin Xristianlığı dövlət dini elan etməsi ilə başladı. Elə ilk günlərdən dini sxolastik məsələlərlə bağlı Konstantinopol, Antioxya və İskəndəriyyə kilisələri arasında fikir ayrılığı və mövqeyə haçalanması yarandı. Sonradan bu ixtilaflar daha da dərinləşəcəyi və vahid xristian kilsəsinə ağalı uğrunda mübarizəyə çevriləcəyi. Amma müxtəlif təriqətlərə etiqad edən insanların birlikdə tolerant mühitdə yaşamasını yalnız bu yolla mümün etmək olardı. Kilsənin dövlətin daxili işlərinin qarışmasına mane olmaq. Kilsəni ayırdılar. İslam tarixində isə bu cür hallar yaşanmamışdı. Əlbəttə müsəlmanlar arasında da fikir ayrılıqları vardı və bundan qaynaqlanan dözümsüzlük hallarına burada da təsadüf edilirdi. Lakin bu ixtilaflar və qarşıdurmalar Xristian dünyasındakı Fotios parçalanması, reformasiya hərəkatı, inkvizisiya, 15-16-cı əsrlərdə Avropanın cəngin olan qanlı tərqət savaşları müqayisə oluna bilməzdi. Məs bu qanlı olaylara düşər olmuş Xristianlar çıxış yolunu dünyəvəlləşmədə gördülər. Müsamlanların başına eyni bəlalar gəlmədiyi üçün belə bir radikal tədbirə ehtiyac duyulmadı. Yəni tarixin özünün də reallıqları, bəzən o ö, bir, bir kitab var, ya, niyə bəzi haqqlar varlıb, digərləri kasıbdılar. Və orada da eynidir. Yəni qonşundan çox şey aslıdır, hökməndardan çox şey aslıdır, tarixi reallıqdan, tarixi şəraitdən hmm. çox şey aslıdır. Yəni, bu baxımdan bizim şansımız o baxımdan gətirdi ki, biz ə Rusiya imperiyasının tərkibinə daxil olduq. Rusiya imperiyasında onların burada yaşayan janişinləri falan üçün və dünyəvi məktəblər yaradılmağa başladı. Xristian deməli missionerlər köçməyə başladılar. Dünyəvi elmlər yayılmağa başladı. Niyə görə? Rusiya imperiyasında 1905-ci ilə qədər pravoslavlıqdan başqa digər dinlər qəbul edilmirdi. Əgər sən pravoslavlıqdan çıxırdınsa, sən cinayət işaqçılırdınsə, sən janidiydin. Ona görə başqa xalqları pravoslav olmaqdan başqa çarələri qalmırdı. Bunun da yolu keçirdi nədən? Xristian olmaq, xristian olanda sənin yolun açılır da, gedirdin şeylərə, ähm dünyəvi məktəblərə və s. Ona bir təbliğat eləməyisirlər. 1905-ci illə konstitusiya dəyişir və başqa dinlər də qəbul olunur ki, hə, başqa dinlər də artıq digərlərinə bərabərdir. Yəni təsəvvür elə ki, o Türkmençay müqaviləsindən sonra biz İran tərəfdə qalsaydıq, bizim taleyimiz tamamilə başqa istiqamətdə inkişaf edəcəyidı. Yəni dünyəvilik bizə gec gələcəyidi və tez də aradan çıxacaqdı. Bu gündə davam edən bir cümlə, yəni cümləni götür yapışdır ki, 2022-ci ildə 2022-ci ildə elə yapışdırmaq ehtiyacı gedir deyim. 2022-ci ildə Avropadan idxal edilən yüngül atıcı silahları və topları, genenə Bolona istifadə edən türklər oda türklər deyir, amma biz müsəlmanlar qəbul etməliyik. Çünki o dövrdə Osmanlı özünə Hı -hı. çox da türk demirdi. Hı -hı. Ə, müsəlmanlar bu silahları ixtira edən kəfirləri vəhşi, geridə qalmış, mədəniyyətdən uzaq barbarlar adlandırmağa davam edirdilər. Bunu hal-hazırda Saudi Ərəbistan eləyir, imarat eləyir. Nə bilim. -m, deməli, Osmanlının bir İkinci Abdülhamidin zamanında silah istehsalı ilə bağlı bir layihəsi oldu, öz istehsalı. Niyə görə? Çünki onlar da silahı Avropadan alırdılar və Yunan savaş zamanı ən yaxın müttəfiq belə Almaniya belə ona silah atmaqdan imtina elədi. Onun görəsələdəki onlara silah lazımdır. Məsələn, Türkiyə Respublikası özü silah istehsal etməyə başlayır. Azərbaycan özünün silahı var. Mən silahlar var ki, onu sən özün istehsal edə bilməzsən. Bu qovitsalardır qa və ya toke raket sistemləri falandır. Amma artıq sən lazım olan, məsələn, yüngül atıcı silahlar olsun və sairə bu piyadalar aflana, onları özün istehsal edə bilirsənsə, müəyyən qədər öz asılılığı həmdə azaltmış olursan. Bu əsrlər boyu, yəni onlar da bizə barbar deyillər də, məsəl ondan ibarətdir. Biz bu birtərəfli deyil axı. Aa, onlar superdir, yox. Onların irqçiliyi var. Onların da bizə e, məsələn artıq Amerikada son irqçiliklə bağlı araşdırmalarda məlum olub ki, artıq polis əməkdaşları əvvəllər e, yalnız qara dərilərə şey edirdilər. İndi e, Meksikalılara, e, Afrika mənşəli insanlara və Ərəb mənşəli insanlara qarşı artıq irqçilik etməyə başlayırlar. Amerika dinar dövlətdir bu arada. Yəni din onlar üçün əsasdır. Hətta o həbs olanda dedi ki, sizin məhkəmələriniz yazıb ki, sizin pullarınızda yazılıb ki, Allah sözü var sizin dollarların üzərində və sizin məhkəmənizi gətirib Allahdan ayrı, dövlətdən ayrı, dindən ayrı olaraq adlandırmaqınız gülməli idi. Mən... Amerika qurucu ataları da hamsı inanclı insanlardı. Yəni hamsa inanır. Nəticə itibari ilə mənim düşüncəm nədir? Mən xristiyan, müsəlman, budist, yehudi ə dinin ki düşünürəm ki sən də belə düşünürsən də dinin sadəcə mənəvi və insanın Allahla təkbətək tək qalanda e, ağlına gəlməli olduğu bir şey olur. Ruh düşünürəm. halıdır, bu halıdır. Bunu siyasətə, bunu indi düzdür, bu bir çoxların xoşuna gəlməyəcək amma bunu siyasətə qatanda qəribə bir hal alır. Bunu məşəh məhkəməyə qatanda qəribə bir hal alır. Dindar Adalət deyib ədaləti itirirsən. Mən möminlə dindarı bir az beynimdə ayırmağa çalışıram həmişə. E, yəni mənə elə gəlir ki, dindar mənim tərifim bududa səhv Hı. ola bilər. Dindar e, özüylə Allah arasına bir ruhani qoyan, mömin isə ruh, arada ruhani olmadan özü Allahla Hı. kontakta giren adamdır. Mənə elə gəlir ki, e, ruha arasında ruhani adam qoyan adamlar məhkəmə prosesinə girəndə də tərəf saxlayacaqlar onlar. E, ərindən boşanıb sonra öldürülən qadına deyəcəklər ki, nə iş var idi küçədə ya da niyə ərinin sözünə qulaq asmadı. İzah eləyə bilərəm, ya bu, bu tamamilə Bilim. uzaqlaşmalıdır. Və e, burada o qadın... qəliblərə girməldi. İslam indi e, ki ata mən səninlə tanış olandan sonra həzrəti Məhəmmədi çox daha başqacür tanımağa başlamışam. Hı. Mən düşünürəm ki, həzrəti Məhəmmədi isla onun İslamını biz bayırda kommentlərdən, e, nə bilin posterlərdən, postlardan baş belə bir də belə qırağa Hı. çəkib sadəcə içəri ata bilsək çox daha yaxşı ola bilər bəhər hər şey. Ona görə 12-ci əsra qədər ə, ə, ərəb alimləri, Fərabə olsun və ya digərləri olsun, çox fərqli yanaşırlar. Nəinki 12-ci əsrdən sonra. Yəni o dövr 12-ci əsr. Burada manqol yürüüşlərinin çox böyük əhəmiyəti var. Yəni manqollar həqiqətən dünya tarixini coğrafiyanı dəyişdilər, dünya siyasətini dəyişdilər, insanlığı dəyişdilər, xəstəlik gətirdilər, insanları qırdılar. Onların çox böyük təsiri oldu. Yəni çöl adamları idilər, sincab ovluyurdular, sonra gəldilər insan ovlama. Yəni insan ovlamağa başladılar. Qa, şəhərə yaxınlaşırlar ki, qa, şey təslim ol, şəhər deyir ki, təslim olunmayacağam də pədüzəlib. Yəni uşaqa, qatşana, heyvana qədər, ən kiçik heyvana qədər öldürüb və çıxıb gediblər. Yəni onun çox böyük təsiri olub bu arada və təbii ki, orada siyasi məsələlərdə ortalığa qatılıb və s. və bu kitabda mənim çıxartdığım nəticə nədir? Müslümmanlar nə də səhv yol gətirdilər. Səfsiz insan yoxdur, səfsiz cəmiyyət də yoxdur səfsiz millətlər və xalqlar və dövlətlər və siyasi xadimlər də yoxdur. Biz sadəcə səfimizi bizi göstərənləri qınamaqdansa biz bir özümüzə baxıb kənardan baxıb o səfrlərdən nəticə çıxardıb inkişafı, cəmiyyəti, dünyanı muharibəsiz, bir-birini qınamadan yaşamağa və rifah halına çatmalıyıq. Bəli. Bizim ən böyük problemimiz odur ki, bir-birimizi qınıyırıq. Presiyanlar bizi qınayır, biz onları qınayırıq. Sən falan yerdə falan şey elədin, sən falan yerdə şey falan şey elədin. Hər ki, e, ümumiyyətlə belə bir din yoxdur ki, o qılınt çəkməsin və e, fət etləməsin və ya istismar eləməsin və s. Hərəsinin bir şeyi var da. E, Yaşında da onu bizə təlqin edən insan edən e, e, şəxslər insan olublar və biz onları səhv başa düşə bilərik, bəlkə də o başqa bir şeydir, biz onu səhv başa düşmüşük. Bizim əsas məsələmiz nədir? Biz tarixi faktlarla bunları müqayisə edib, hə, münasibətimizi də o vilayət xalibinin qadına olan münasibəti, qadına olan münasibətimizi dəyişməliyik, dövlətə olan münasibətimizi dəyişməliyik, insanlara olan münasibəti, həyata, təbiətə olan münasibətimizi dəyişməliyik. Yəni bu Bernard Lewisin Müslümənlər nə də səhv yol verdi kitabı, yəni bir udumda İçiləcək belə də kitabdır. Su kimi gedir dili. Hmm. Dili əladır, qiyməti də 10 manatdır. E, Libraf mağazalarından soruşa bilərsiniz. Həqiqətən də çox yaxşıdır. Mən gözləyəcəm e, görüm o İslamda Yahudilər kitabını tərcümə edəcəklərmi. Mən onu mütləq oxumaq istəyirəm. Qaralama, qaralama eləmişəm. Həqiqətən çox yaxşı kitabdır. Bir faktda ərəb dilində P dili yoxdur. Perslilərə Pers deyə bilmir, Fars deməkləri. <laughs> Güldürdü məni. <laughs> <laughs> yəni çox qəşəng. <laughs> Əslində biz bir çox tarixi faktları bilirik ha burada. Bə biz məsələn bilirik ki, niyə görə nəyin necəniyə təsvir ediblər? Səbəb nə olub bunu təsvir etməyə? Biz bə axı bə başqa mənbələrdən də bunu götürürük də. Ona görə ə, dostlar, bu bizim ən uzun kitab icmalımız idi. Bu arada bir bu qədər də gedərdi. Hə, <laughs> bir bu qədər də gedərdi. <laughs> Libraf kitab mağazalarına gedin. Müslümanlar nə də səhfə yol verdi kitabını alın. Əgər sizə tarix, din, din tarixi maraqlıdırsa, oxuyun, faydasını görəcəksiniz. Görüşərik, qismət olsa.